İstiqlal qəzetinin baş redaktoru Zərdurş Əlizadə. Qəbul eləməyənlər olsa da cəmiyyətdə savatlı jurnalist kimi tanınır. 1993-cü il martın sonları Zərdurş Əlizadə İstiqlal qəzetinin redaksiyasında öz qəzetinin problemləri ilə məşğul olur. Və gözlənilmədən Daxili İşlər Naziri İskəndər Həmidov Bir dəstə polislə redaksiyaya hücum edir. Bəzərdüş Əlizadəni möhkəm döyüllər. Ürəkləri soymur. İstiqal qəzetinin baş redaktorunu maşının baqajına atıb Daxili İşlər Nazirliyinə gətirirlər və nazirliyin zircəmlərinə salırlar. Qaranlıq zircəmiyə salınan Cərdüş Əlizadə bundan sonra başına gətiriləcəklər barədə düşünmək məsuliyyətində qalır. Və fikirləşir ki, onu bu cür döyən, maşının baqajına salan və qaranlıq zirzəmiyata olan insanlar hər şeye qadirdilər, hətta onu zorlaya da bilərlər. Və bundan sonra hər bir ləyaqətli insan kimi yaşamasının mümkünsüz olduğunu anlayan Sərdüş Əlizadə qərarə gəlir ki, intihar etsin və intiharın səbəbini Azərbaycan xalqına məktub yazaraq çatdırsın. Ancaq xoşbaxtlıqdan onun düşündükləri olmur. Cərdüş Əlzadəni zirzəmidən buraxırlar. İskəndər Əhmədovun Cərdüş Əlzadənin başına gətirdikləri ilə ürəyi soyumur. Axşam iqtidar-müxalifət dialoqu keçirilən televizya studiyasına basqın edilir. Həmin studiyada dövlət katibi Pəna Hüseynlə Milli İstiqlal Partiyasının təmsilçiləri Mübariz Qurbanlı və Vaqif Kərimov arasında debat keçirilirdi və debatın qızğın yerində studiya daxil olan İskəndər Həmidov müxalifəti də söydü, iqtidarı da söydü, özünü də söydü. Bir sözlə mümkün olan hamını təqdir etdi. Sürüm sənin hökumətinə də, sənin müxalifətinə də, sənə də, buna da. Və bu hadisə təbii ki, cəmiyyətdə çox böyük etiraz doğurdu. Bundan sonra nəhayət prezident Əbilməz Elçibey İstəmədən məcbur olub İskəndər Həmidov vəzifəsindən azad etdi.